Qarşılaşmaların təxirə salınmasına fasiləsiz yağan yağış səbəb olmuşdu. Bunun üçün də ikinci turdan 12 və 14 yaşlı futbolçular arasında keçirilən 5 qarşılaşma təxirə salınmışdı. Bu qarşılaşmalardan 3-ü 12, ikisi isə 14 yaşlı futbolçular arasında baş tutub. İlk olaraq meydana U12 liqasında Xəzərlənkəran və Separadi bələdiyyəsi komandaları çıxıb. Bu görüşdə sevinən tərəf birincilər olub, 6-0. Digər görüşlərdə isə Astaranın UGM komandası Lənkəranın zirvə komandasına qalib gəldiyi halda Boradigah Masallı komandası oyuna gəlmədiyindən Lənkəranın digər bir komandası olan UGM Xolmiliyə texniki qələbə verilib. U14 liqasında isə Astaranın UGM komandası Xəzərlənkərana 2-0 hesabı ilə qalib gəlib. Bu liqada isə Lerikin zirvə komandası görüşə gəlmədiyindən Lənkəranın Separadi komandası texniki qələbə ilə 3 xalı aktivinə yazıb. Məqsəd orada futbolumuza yeni nəslin inkişafı üçün gənc uşaqları bir yerə toplamaq və oradan istedadlıları milli komandamızın şərəfini qorumaq üçün yetişdirməkdir. AFFA tərəfindən bu hər il keçirilir və burada birinci yer tutan komandalar, birinci, ikinci yer tutan komandalar ölkə finalına yollanırlar Bakı. Qeyd edək ki, Lənkəranda baş tutan qarşılaşmalarda ev sahiblərindən əlavə Masallı, Astara və Lerik futbolçuları yarışır. Yardımlı təmsilçiləri bu il Azərbaycan çempionatının zona mərhələsinə qatılmayıb. Digər cənub rayonlarının komandaları isə Cəlilabad rayonunda mübarizə aparır. Elnur Ələkbərov, Elşən Əhmədov, Lənkəran.